Şahdağ Turizm Mərkəzində növbəti qış mövsümünə start verilib. Bu məqsədlə Dövlət Turizm Agentliyi tərəfindən ölkənin bir sıra aparıcı media qurumlarının əməkdaşlarının iştirakı ilə istirahət mərkəzinə media tur təşkil edildi. Media turun məqsədi Azərbaycanda qış turizmi növlərinin və məhsullarının təşviqi, insanların turizmin bu sahəsinə marağının artırılması, həmçinin Şahdağ Turizm Mərkəzinin fəaliyyəti, qış mövsümü ərzində turistlərə göstəriləcək xidmətlər haqqında ictimaiyyəti məlumatlandırmaqdır. Media tur çərçivəsində kütləvi informasiya vasitələri nümayəndələrinə Azərbaycanda qış turizminin imkanları, Dövlət Turizm Agentliyinin bu sahədə gördüyü işlər, eləcə də Şahdağ Turizm Mərkəzinin fəaliyyəti və potensialı ilə bağlı təqdimat keçirildi. Təqdimatda çıxış edənlər Azərbaycanda fəaliyyət göstərən qış turizm mərkəzləri üzrə statistik göstəricilər, xizəkçilik imkanları, qış turizm komplekslərində mövcud qış əyləncələri və digər turizm məhsulları haqqında məlumat verərək 2023-cü il üçün görüləcək işlər və planlar barədə məlumat verdilər. Daha sonra media nümayəndələri turizm mərkəzi ilə tanış oldular. Şahdağ Turizm Mərkəzinin direktoru Rüstəm Nəzəfov kompleksdə aparılan yenidən qurma və infrastruktur işləri, mərkəz ərazisində yerləşən hotellər və digər turizm obyektlərinin fəaliyyəti, qonaqlara təklif olunan əyləncə növləri və gələcək planlar haqqında jurnalistlərə ətraflı məlumat verdi. İnsanların sayı sevindirici haldır ki, gündən günə artır. İldən ilə xizək sürənlərin yerli insanların cəmatının sayı artır və ümidvarıq ki, ildən ilə bu rəqəmlər daha da artacaq və hər kəs gəlib burada istirahat edib, xoş əhval ruhiyyə ilə buranı tərk edəcək. Turizm mərkəzində yeni illə bağlı hazırlıq işlərinə də toxunan Rüstəm Nəzəfov qeyd etdi ki, artıq mərkəzdə yerlərin 95%-i bron edilib. Yeni illə bağlı hər bir oteldə, hal-hazırda 5 mehmanxana otel fəaliyyət göstərir ərazimizdə, hər birində yeni il şənlikləri, yeni il proqramları nəzərdə tutulub. Demək olar ki, artıq 90-95% doluluq var, yəni yerlər rezervasiya olunub. Onu da qeyd edək ki, ötən qış mövsümündə Şahdağ Turizm Mərkəzinə 100 mindən çox turist üst tutub. Cari mövsümdə isə bu rəqəmin 2 dəfə artıq olacağı proqnozlaşdırılır.